Onun adı tarixdə qalacaq, nə bir kraliça kimi, nə də məşhur biri kimi, amma öz ölkəsini dəyişdirən bir qadın kimi. Digər liderlər uğuru limuzinlərin sayı ilə ölçərkən, o, onları satdı. Hökumətə məxsus bütün 40 Mercedes satıldı, gəliri isə xəzinəyə qaytarıldı. Hətta prezident təyyarəsi də bu qənaətdən qaça bilmədi. O da satıldı. O öz maaşını adi vətəndaşın səviyyəsinə indirdi, çünki hesab edirdi ki, lider xidmət etdiyi xalqdan varlı olmamalıdır. Nazirlər mükafatlardan, diplomatlar artıq bonuslardan məhrum oldular, lazımsız səfirliklər isə bağlandı. Onun iclaslarında şampan yox idi, amma qənaət real idi. Səfərlərə çıxanda o şəxsi təyyarələrdə deyil, adi insanların arasında, ekonom sinifdə uçurdu. Biletlərin dəyərini bilənlərin arasında. Dünya Bankı kredit təklif etdikdə, o sərt cavab verirdi. Biz yaşamaq üçün borc götürməyəcəyik. Biz yalnız qurmaq üçün borc alırıq. O kasıb ailələr üçün vergiləri ləğv etdi, korrupsiyanı kökündən təmizlədi və ölkəsini ən sürətlə inkişaf edənlərdən birinə çevirdi. Və qəribə olsa da, bəzən həqiqi güc lüksdə deyil, ondan imtina edə bilməkdədir.